Ümumiyyətlə, Azərbaycan təzadlar ölkəsidir. Məsələn, bu ölkədə bir tərəfdən jurnalistlər yanan evə onun sahiblərindən artıq yana bilər. Hətta buna görə baş nazirin müavinini şəxsən divara da digərlər. Amma eyni zamanda iş onların qabığına və ya qələminə toxunanda aləmi bir-birinə qatarlar. Məsələn, bu yaxınlarda Haqqına saytında maraqlı bir məlumat yerləşdirilmişdi. Ola bilər ki, doğrudan da bir qrup jurnalist onlar üçün prezidentin sərəncamı ilə tikilən binanı evi yananlara bağışlamaq təşəbbüsü ilə çıxış eləmişdi. Ya da ola bilsin, heç belə bir söhbət filan yox idi. Sadəcə Haqqınaz çox bilmiş bir eksperiment aparmışdı. Necə deyirlər, proverkana fışıqlısı. Amma bütün hallarda nəticə maraqlı oldu. Mətbuat bu ideyanı dəstəkləmək, əlinə düşmüş bu fürsəti ya doğrudan bir qrup bədbəxtə yaxşılıq eləmək, ya da sadəcə öz reklamına yönəltmək əvəzinə bu xəbərin yalan olduğunu hər vəclə israrla sübut eləməyə başladı. Sosial şəbəkələrdə bir vurt çatlasın başladı ki, daha nələr yazmadılar. Tək ki, onların olana heç kim toxunmasın. Hə, bacılar və qardaşlar, test göstərdi ki, o binanın yanmasında əl olanlarla bizim böyük bir qrupumuz arasında elə bir fərq yoxdur. Ortada bizi birləşdirən vahid bir yalan var. Bəzən günəş kimi görünmək istəyirik, amma görürük, yox, elə işıldan böcəyik ki, varıq. Böcə olmaq bir şeydir.